اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته قلبين سبب sebepleri Silsilə dərsimizdən 4-cü dərs. Galibisərtləşdirən amillərdən olan biri də insanlarla çox bir arada olmaqdır. Təbiir edir ki, burada bir neçə sifət sayıldı ki, əslində o sifətlər icazəlidir amma həddi aşmaq olmaz. Necə ki, yemək, danışmaq, yatmaq kimi sifətləri də saydıq. Halbuki bunlar halaldır, hətta bəzən vacib də olur. Deməli, bəzən qadağan da olur. O hansı hədddir? Çox insanlarla bir araya gəlmək. Çünki insan gün ərzində zaman tapıb özü ilə baş başa qalmalıdır. Bəli, dəyərli müsəlmanlar. Biz zamanla gün ərzində özümüzlə baş başa qalmalıyıq. Çünki biz insanlarla birlikdə olduqda başımız çox qarışır. Düşünə bilmirik. Söhbət çox olur, mövzu çox olur. Hərə bir mövzu danışır. Və bir də ayılırsan ki, həmin gün keçdi getdi niyə? Çünki həmin gün toplanıntı günü olub. Yəni ətrafında adam çox olub. Hardan gəldi, hara getdi, heç adamın xəbəri də olmur. Biri-bir söz soruşur, sən birindən söz soruşursan. Biri eşitdiyini danışır, biri gördüyünü danışır və beləliklə də gün gedir və insan ayılır ki, bu gün qutardı. Baxın, dəyərli müsəlmanlar. Biz bir günün misalını seçdik. Amma Nəcə-nəcə insanlar vardır ki, onlar ömürlərini belə boşa sərf etdilər. Qibətlərə, böhtanlara, mənasız, faydasız danışıqlara, bax beləliklə də bir ömür getdi. O ömür nədir? O ömür sənin üçün cənnəti qazanmağa ən böyük vasitə idi. İnanın buna, ey Allahın qulları. Allahun Resulü sallallahu alayhi ve sellem buyurmuşdur ki: Qiyamət günü insanı ən çox dəhşətə gətirən etdiyi xəta boş keçirtdiyi zamanlar olacaqdır. İnsan boş keçirtdiyi zamansın elə dəhşətli peşman olacaq ki, çünki sən nələr qazana bilərdin Allahun o geniş cənnətində Sən o geniş cənnətdə özünə nə gözəl mənzərələr saldıra bilərdin. Nə gözəl çeşmələr astıra bilərdin. Amma heyiflər olsun ki, o zaman keçdi insanlarla birlikdə olmaqla. Əyləncə, şənlik, dib gülmək, vaxt necə gəldi, necə keçdi bilmədim, sanki yaxşı oldu. Heç də yaxşı deyil. İnsan vaxtının qadrını bilər. Ona görə də, bəli, insanlarla birlikdə olmaq lazımdır, insanları başa salmaq üçün. İnsanlarla birlikdə olmaq lazımdır, insanlardan öyrənmək üçün. Əgər bunlar deyilsə, yəni ya öyrətmək ya öyrənmək deyilsə, bax uzaqlaş. Bitdisə, misal üçün dərsə getmisən. Getdin, oturdun, dərs bitdi. Dərs bitdisə, çıx ordan. Hətta ora müsəlmanlarla birlikdə olsan belə get oradan çünki dərs elm rəhmətdir amma ondan sonra şeytan aman verməz ki bu rəhmət sonuna qədər davam eləsin. Hökmən bir qarışıqlıq, bir söz söhbət, bir qibət e, bir təfriqə salır şeytan. Bəli, Allahın Resulü sallallahu alayhi və sallam fərz namazını qılan kimi məsciddən gedirdi evinə girirdi. Fərz namazını qılan kimi heç vaxt səhabələr onu nafilə namazlarını məsciddə qıldığını görməyiblər. Hətta azanın namazını da evində qılar. Məscidə girən kimi, məscidə girən kimi deyrdi iqamanı verin. Hətta müəzzin onu görən kimi iqama verərdi. Fərz namazını başlayardı qıldı, uzaqlaşırdı. Hə, yox, nəsihət etmək lazımdı. Namazdan sonra oturardı, nəsihət edərdi. Bax, yəni ki, e, çox insanlarla birlikdə olmaq da insanın qəlbini sərtləşdirir dünya mövzuları ilə. Bu onlardan bu oxuduğumuz 7-ci xislət idi. Qəlbi sərtləşdirən amillərdən yeddincisidir insanlarla çox birlikdə olmaqdır. 8-ci amil mərhəmətsiz olmaq. Yəni, eee, yumşaq xasiyyətli olmamaq, sərt xasiyyətli olmaq. Bir gün Allahun Resulü sallallahu alayhi və sallam nəvələrilə birlikdə oynayır onları öpür və bağrına basır və onlar da onun ətrafında fırlanırdılar. Bunu görən e, bədəvilərdən biri, bədəvi ələblərdən biri bunu görür, deyir, bir nəvəsi var. Onda Zeynəb'in övladı idi həmin vaxtı. Həsən Hüseyn deyili idi. Zeynəb'in övladına oynayırdı. Dedi, bir nəvədir. O bir nəvəni o qədər öpür. Mənim 12 övladım var. Onların heç birini indiyənə qədər öpməmişəm. Allahun Resulü sallallahu alayhi və sallam ona deyir ki: "Ə və əmləka ləka an nazə Allah min nazə Allahu min qəlbika rəhmə." Mən nə edə bilərəm ki? Allah sənin qəlbindən rəhməti çıxardıbsa, biz nə edə bilərik ki? Bu hadisi Aişə rəziyallahu anhə rəvayət edir. Deməli buradan görünür ki, Allahın Rəsululu onu başa saldı ki, e, körpəni oxşamaq, onun nazı ilə oynamaq rəhmətdəndir. Rəhmət də qəlbin yumşaqlığıdır. Deməli, bəli, bir qəlbdə ki, rəhmət varsa, sevgi varsa, insanlara, hətta heyvanlara Hətta təbiətə, ağaclara, həqiqətən də bunlara qarşı kimdə rəhmət varsa, onun qalbi yumuşaq qəlbdir. Yəni o qəlb çox münbüttür. Orada gözəl fayda verər iman. Ona görə də e, bəzən insanların bir hissəsi elə başa düşür ki, sərt xasiyyətli olsan yaxşı olar, səndən qorxarlar, səni dinləyərlər. Yox, bunlarla bir az nazilə oynayırsan, bunlar adının başına çıxır. Bax bu şeytanın öyrətdiyi sözlərdir. Yox, bəli, əlbəttə ki, hər şeyin sərhədi var. Hər şeyin sərhədi var. Necə ki, Resulullah sallallahu alayhi və sallam e, ailədə uşağı döyməyi e, yəni icazəli bilməmişdi. Amma deyir çomağını göz qabağından az. Çomağını göz qabağından az. Yəni uşaq görsün ki, lazım olsa döyülə bilərəm, cəzalanıb bilərəm. Yoxsa bunu tamamilə tərk etmək deyil. Yəni xəta etdi o cəzalanmalıdır. Cəza nədir? Ləkə saxlamadan vurmaq. Ləkə saxlamadan vurmaq ki, yəni anlasın. Sanki yüngül şapalaq kimi Alenor xəsinə bir şey kimi. Bax belə yüngüldcə, yəni uşaq başa düşsün ki, on, bu əməl valideynin xoşuna gəlmir. Amma bu odəmək deildir, onu gözüm çıxıbdı yasalıb da, onu gün arzında nəfəs almağa qoymur sərt xasiyyətli bir insan. Yəni bu bu heələ onun qəlbinin də sərtliyini göstərir. Və bu göstərir ki, mərhəmmət olmayan qəlb ordar Allahın imanı da e, yaxşı inkişaf edə bilmir. Bəli, deməli qəlbdə rəhmət olmaq qəlbin yumuşalmasına səbəb olur. Allahın Resulü sallallahu alayhi və sallam belə buyurmuşdur. Ma amana bi man batash şəb'an və cāruhu cāi'un cə ilā janbihi. ve Allah'ın Resulü sallallahu aleyhi ve sellem Buhari'nin rivayet ettiği, İmam Beyhaki'nin de rivayet ettiği Sahih Cami'de de olan bu hadiste buyurur ki Bir şahs komşusu azdır. Onun da ondan haberi var. Evinde tok yatarsa Onun imanı kamil deyil. Mənə tam iman etməmişdir o şəxs ki, tox qarnına yatır və amma xəbəri var ki, qonşusu acdır. Bəli, deməli biz ətrafımızla da maraqlı olmalıyıq. İndi bu o demək deyil ki, insan gedir hər gün qonşularından halını bilməlidir, soruşmalıdır ki, kimin nədir. Yəni bu ümumiyyətlə bir misaldır. Yəni sənə Allah bildirdisə ki acı var. Bildiyin filankəs acdır, yata bilmir evində. Övladı ağlayır acından. Sən isə sənin vəziyyətin yaxşıdursa ona yardım et. Ən azı bir atışdırmalı bir şeylər onun övladına, ona çatdır, bir yolla çatdır. Ki qoy o da bir şeylər görsün. Bu ona çatmasa belə, onu tam doyurmasa belə sənin qəlbinin rəhmətlə dolmasına səbəb olur. Çünki insan birinə yaxşılıq etdikdə əslində o insandan çox özünə yaxşılıq eləyir. Allahın Resulü sallallahu alayhi və sallamla səhabələr soruşanda ki, ya Resulullah, qəlbimizi hansı usullarla yumşaq tuta bilərik? Orda bir neçə səbəb sayır. Onlardan biri də deyir: Yetimə oxşa. Yetimə oxşa. Yetimin başını tumarla. Yolda yetim gördün, atası ölmüş bir övlad gördün. Çünki onun atası yoxdursa, deməli onun həyatı çox çətindir. Çünki bir evin e, qidarsını keçirən, bir evin təminatını təmin edən əsasən evin kişisi olur o yoxdursa gör o ailə necə əziyyət çəkir. İllaki qadın e, bacaracağı oğul olmasa, yəni onun əlindən bir şeylər gəlmir, çöldə bayırdə bir işlər görsün, gör o nə qədər aciz qalır, çaresiz qalır övladları ilə. Ona görə də ac insan insanlardan sayğı gözləyir. Tox insanın ola bilər heç fərqinə varmasın. Heç tox insanın ehtiyacı yoxdur kiminsə nazına. Amma yoxsulun, yetimin, buna ehtiyacı var onun naza ehtiyacı var başına tumar çəkməyə ehtiyacı var ona görə də təsəffür edirsənmi Allahın rasulu deyir ki sən bir əlini onun başına çəkməklə hələ onun qəlbi yumşalacaq o sevinəcək o bir yana sənin qəlbin rəhmətlə dolur və qəlbindən şər qüvbələr qovulur ona görə də başqasına qarşı sayğılı olmaq insanın özünün qəlbinin rəhmətlə dolmasına səbəb olur. Bəli, bu 8-ci amil idi və 9-cu amili də oxuyaq ki, o da tənbəllikdir. Bəli, tənbəllik də qəlbi sərtləşdirən pis xasiyyətlərdən biridir dərlü müsəlmanlar. Tənbəl nədir? Yəni hər yatana tənbəl deyilməz, hər oturana da tənbəl deyilməz. Hər işləməyənə də tənbəl deyilməz. Tənbəl nədir? Bəcərəcəksiz bir insan. Flan şeyi gətir, dura bilmərəm. Durmur. Özü oturub ətrafındakıları sanki bütün işin ətrafındaklarına gözlədir. Onu ver mənə. Onu gətir mənim üçün. Flan yerə gedirsən, gələndə mənim üçün flan şeyi alarsan. Sanki hər işini bir nəfər yanında danışa bilmir ki mən filan işi görəcəyəm. Hə mənim içində bir iş görərsən. Bu təmbərlik xasiyətidir. İnsan çevik olmalıdır. Öz işini özü görməlidir. Öz işini özün gör. Yəni kiməsə iş tapşırmaq. İş tapşırmaq yaxşı xasiyyətlərdən deyil. İnanın ki, səhabələr, səhabələr. Onlar deyilir ki, biz hələ-hələ bilməzdik ki, kimsə kimə nə sə iş tapşırır. Hər kəs öz işini görərdi. Hə, Allahın işi deyir, döyüşdür, təbii dir ki, orada deyirlər sən filan işi görürsən, sən filan yeri qoruyarsan. Bu plan planlama başqa şeydir. Amma öz işini insan özü görər. Əlindən çomağı düşüb atın üstündədir. Atın üstündən yerə düşür, çomağı götürür, təzədən atın üzərinə üzəngisinə ayağını basır, atın üzərinə qalxır. Yerdəgədən qardaşı deyir, mənə deyərdin mən verərdim də de sənə. Dir xeyr. Allahın rasulu təbşirib ki, heç gəstən heç nə istəmə. Öz işini özün gör. İndi bu o demək deyildir 100% yüz, heç vaxt heç nə istəmə. Bu o demək deyildir. Bəli, bəzən insanın elə durumu olur ki, insan bir şeylər istəyir. Haçan istəyir, Allah qorusun, şikəst olub, qısılınıb Nə bilməyə bilməyir və yoxsa ki, çox şiddətli xəstədir, birindən yardım istəyir. Bu başqa haldır. Yoxsa insansan, oturmusan, ayağa dura bilərsən, amma desən ki, qardaş, gələndə plan şey gətir mənim üçün, bu doğru deyil. Öz işini özün gör. Hətta mümkün qədər ailədə də. Sənə aid olan işi sən gör. Yəni ona görə də bu yaxşı xasiyyətdir. İnsan çevik ola-ola sevichlik edə edə qəlbinin də yumuşalmasına səbəb olur və tənbəllik isə qalbi öldürür. Oturduqca, necə ki özü oturur, oturduqca e, özü oturmağın özü necə xəstəlikdirsə və neçə-neçə xəstəliklər vardır ki, çox oturmaqdan baş verir. Deməli, elə o xəstəliklərdən biri də qəlbinin sərtləşməsidir. Xasiyyəti tündləşir. Niyə evdə çox oturan insan deyincəc olur? Çünki çox oturur. Çox tənbəlləşib. O tənbəllik də onun deyincəc olmasına səbəb olur. Oturub elə onunla deyinir, bununla deyinir. Onunla şikayət eləyir, bununla şikayət eləyir. Telefonu qoyub yanına onunla qeybətini edir, bunu haqqında danışır. Niyə? Çünki oturaq həyat keçirdisən və xəstələnmisən. Fiziki olaraq xəstələnmisən, ayrıdır. Mənəvi xəstəlik tapmısan. Qalbin sərtləşib, mərhəmmət gedib. Bəli, dəyərli müsəlmanlar, bu xislətlərə çox diqqət edək. Bunları Allahun Rasulu sallallahu alayhi və sallam əbəs yerə bizə çatdırmamışdı. Allah subhan təala bizi muvaffaq eylesin ki, daima qəlbimizi fərahlı, yumşaq tutaq. Və səlamun aleykum və rəhmətullahı və bərəkətu.